Salam dostlar, nəyə görə özümüzə verdiyimiz suallara diqqət eləməliyik? Onu mən burada izah edəcəm, çünki bu suallar bizi ya uğura, ya da uğursuzluğa apara bilər. Əgər biz sual versək kimisə üçün necə edə bilərəm, onda bizim yol axtarmış oluruq, yəni. Yəni, bu düzgün sualdır. Amma görən məndə alınan yoxsulluq, bu artıq burada şübhə yaradır, şübhə yaratmış oluruq və bu bizə uğursuzluğa aparır. Yəni, necə edə bilərəm sualını versək, bizim şüuraltımız bizə cavab axtarır, yollar axtarır ki, A nöqtəsindən B nöqtəsinə biz çata bilərik. Yəni, başqaları edibsə, biz də bunu edib məqsədə çata bilərik. Amma, məsəl üçün, biz sual verəndə ki, görən edə bilərəmmi? Yəni, bu halda bizim bəhanə axtarır, şüuraltımız bəhanə axtarır ki, o işi görməsin. Nəticədə biz istədiyimizsə nail ola bilmirik və lazım olan nöqtəyə çata bilmirik. Bu haqda Tony Robbins'in The Power of Questions, yəni sualların gücü, yəni belə deyək, haqqında bir danışır, yəni kitabında da danışır, oxuya bilərsiniz, videoları da var, YouTube-dan baxa bilərsiniz. Amma mütləq şəkildə özünüzə verdiyiniz suallara mütləq şəkildə diqqət edin. Bu suallar sizi ya aparacaq uğura, ya da aparacaq uğursuzluğa.